Müharibə veteranı adı verilən şəxslərə təqaüd təyinatı yekunlaşıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin məlumatına görə 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-una dək olan dövrdə ölkəmizin ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş və razılaşdırılaraq adları Zəfər ad sisteminə daxil edilmiş, habelə kağız daşıyıcılarda təqdim edilmiş veteranlara 80 manat məbləğində prezidentin aylıq təqaüdü təyin olunub. Təyinat yanvarın 1-dən rəsmiləşdirilərək həmin vaxtdan hesablanıb. Ölkənin 41 şəhər və rayonunda şəhid ailələri və müharibə əlilləri üçün 500-ə yaxın fərdi evin tikintisi yekunlaşmaq üzrədir və yaxın vaxtlarda istifadəyə veriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, ötən il imtiyazlı kateqoriyalardan olan vətəndaşlara təqdim edilən mənzillərin sayının 3 il əvvələ nisbətən 5 dəfə artaraq 3000-ə çatdırılıb. Qeyd olunub ki, Şərqi Zəngəzur və Qarabağ proqramı çərçivəsində Şuşa şəhərində xüsusi statusa malik Şuşa DOST filialı açılacaq. İşğaldan azad edilmiş Zəngilan rayonunun Ağalı kəndində isə Ağıllı kənd layihəsi çərçivəsində bu il Smart DOST xidmət məntəqəsi də fəaliyyətə başlayacaq.